Cəbhə ilə bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı mütəmadi olaraq şikayət edir. Hər kəsdən videonu bəyənib, kanala abunə olaraq kanala maksimum dəstək olmağı xahiş edirik. Fransa hökuməti Qarabağın müstəqilliyini tanımır. Bunu Fransanın Azərbaycandakı səfiri Zakari Gross Twitter hesabında yazıb. Düşünürəm ki, indiyə kimi bir şey hamıya çox aydın olmalıdır. Fransa hökuməti öz parlamentinin müstəqilliyini tanıyır, lakin Qarabağın müstəqilliyini tanımır, deyə səfir bildirib. Qeyd edək ki, Fransa Senatı onun ardınca isə Fransa Milli Məclisi Dağlıq Qarabağın müstəqilliyinin tanınmasının zəruriliyinə dair qətnamə qəbul edib. Şahidlərin sözlərinə görə Azərbaycan əskərləri Xankəndiyə gəlir və supermarketlərdən alış-veriş edirlər. Düzdür, onlar Rus sülh məramlarının müşahidi ilə gəlir, ancaq hazırda bu heç nəyi dəyişmir. Bu sözləri keçmiş və qondarma Dağlıq Qarabağ Respublikasının prezident müşaviri Tigran Abramyan yazıb. Abramyan Paşinyana müraciət edib: "Sənin azacıq vicdanın qalıbmı, Nikol? Sən mərdlik, şərəf haqqında heç nə bilmirsən, ancaq anla, bu haçansa yeni partlayışa səbəb olacaq. Sən olmayacaqsan, ancaq biz sənin qərarlarının ağır nəticələrini hiss etməyə davam edəcəyik." Azərbaycanın Budapeştdəki səfiri Vilayət Quliyev Macaristanın məşhur Daily News Hungary ingilis dilli informasiya analitik portalına Qarabağ münaqişəsi ilə bağlı geniş müsahibə verib. Sözü gedən müsahibənin tərcüməsini təqdim edirik. "İlk növbədə bizi səfirlikdə qəbul etdiyinizə görə təşəkkürümüzü bildiririk. Şübhəsiz son həftələr sizin üçün çox gərgin, həyəcanlı olub. Birbaşa Dağlıq Qarabağdakı mövcud vəziyyətlə bağlı məsələləri keçməzdən əvvəl bizə indiyə qədər öz həllini tapmayan bu münaqişənin mənşəyi haqqında məlumat verərdiniz. Azərbaycan və erməni xalqları arasında anlaşılmazlığın kökü, səbəbləri nədədir?" Bu uzun bir tarixdir. 1917-ci ildə Rusiya imperiyasının süqutundan sonra Cənubi Qafqazda 3 müstəqil dövlət yarandı: Gürcüstan, Azərbaycan və Ermənistan respublikaları. Yeni milli dövlətlərin öz sərhədlərini müəyyən etmələri olduqca ağrılı bir prosesə çevrildi. Tiflisdə, indiki Tiblisidə təxminən eyni nisbətdə 3 böyük milli icma, gürcülər, azərbaycanlılar və ermənilər yaşardılar. Bakıda yerli azərbaycanlılardan sonra ermənilər ikinci çox sayılı milli icma idi. O zaman İrəvan adlanılan Yerevan əhalisinin təxminən 60%-ini azərbaycanlılar təşkil edirdi. Eyni mənzərə kiçik şəhərlər və kəndlər üçün də səciyyəvi idi. Belə vəziyyətdə milli sərhədlərin müəyyənləşdirilməsinin nə qədər çətin iş olduğunu təsəvvür etmək mümkündür. Aydın məsələdir ki, çoxlu mübahisələr yaranırdı. Çar Rusiyasının tərkibinə daxil olana qədər gürcülərin və azərbaycanlıların milli dövlətləri olmuşdu. Bunun da nəticəsində Azərbaycan və Gürcüstan üçün yeni dövlətin sərhədlərini müəyyən etmək daha asan idi. Ermənilərin isə Rusiya ərazisinə köçənə qədər dövləti və paytaxtı olmamışdı. Odur ki, müstəqil respublika yaranması prosesində Ermənistan həm Gürcüstana, həm də Azərbaycana qarşı torpaq iddiaları irəli sürmüşdü. Ərazi mübahisələri zəminində 1919-cu ildə hətta iki qonşu xristiyan xalq, gürcülər və ermənilər arasında qanlı müharibə də olmuşdu. Erməni və azərbaycanlı əhalinin birgə yaşadığı Dağlıq Qarabağa erməni iddiaları da elə bu vaxtdan başlamışdı. Lakin 1-ci Azərbaycan Respublikasının mövcudluğu dövründə 1918-1920-ci illərdə Dağlıq Qarabağ Azərbaycanın tərkibində olmuş və Paris Sülh Konfransı tərəfindən də bizim ərazi kimi tanınmışdı. 1920-1921-ci illərdə Cənubi Qafqaz Respublikaları Bolşevik Rusiyasının işğalına uğrayandan sonra Ermənistan SSR-i yenidən Dağlıq Qarabağla bağlı iddia qaldırmışdı. Lakin Rusiya Kommunist Partiyasının Qafqaz Bürosu 1921-ci ildə bu bölgənin həqiqi sahibində, yəni Azərbaycan SSR-də qalması ilə bağlı qərar çıxarmışdı. Amma bölgədəki əhalinin say tərkibində ermənilərin nisbi üstünlük təşkil etmələri nəzərə alınaraq burada muxtar vilayət yaradılmışdı. Başqa sözlə desək, Dağlıq Qarabağın güya Stalin tərəfindən Azərbaycana verilməsi haqda Avropa mətbuatında geniş yayılmış erməni iddialarının heç bir əsası yoxdur. Bu ərazi bolşeviklər gələnə qədər bizim idi və bizlərə qaldı. Hətta bolşeviklər də Ermənistanın Dağlıq Qarabağa əsassız iddialarını rədd etdilər. Sovet İttifaqının süqutu ərəfəsində ermənilər bu məsələni yenidən gündəmə gətirdilər. Moskvanın sakit razılığı ilə Azərbaycana qarşı müharibə başlandı. Nəticədə Dağlıq Qarabağ Muxtar Vilayəti və ona bitişik 7 rayon işğal edildi. Bu ərazilərdə etnik təmizləmə siyasəti həyata keçirdi. Yüz minlərlə azərbaycanlı zorla öz evindən qovuldu. Qondarma Dağlıq Qarabağ Respublikasının yaradıldığı elan olundu. Təbii ki, Azərbaycan bu vəziyyətlə heç bir zaman barışmamışdı. Biz bu münaqişənin dinç yolla, BMT-nin 4 məlum qətnaməsi, ATƏT, Avropa Şurası, Avropa Birliyi kimi qurumların tövsiyələri əsasında həll olmasını istəyirdik.
Lakin atəşkəs haqqında razılığın əldə edildiyi 1994-cü ildən sonra Ermənistanın beynəlxalq hüquqa heç bir əhəmiyyət verməməsi, danışıqlar prosesindən bir tərəfli qaydada çıxması bizi hərbi yola əl atmağa məcbur etdi. Beləliklə, 1994-cü ildə siz ərazilərə nəzarət etirdiniz. Həmin vaxtdan 2020-ci ilin sentyabrına qədər burada hansı mühüm hadisə baş vermişdi? 1994-cü ildə tərəflər arasında atəşkəs haqqında razılıq əldə edilsə də, onun şərtlərinə heç vaxt əməl edilməyib. Bu baxımdan Dağlıq Qarabağdakı erməni separatçıları və onların İrəvandakı himayədarları xüsusi fəallıqlar göstəriblər. 2016-cı ilin aprel ayında isə yenə də ermənilərin fitnəkarlığı nəticəsində atəşkəs dövrünün ən iri miqyaslı hərbi əməliyyatları başlamışdı. Yaxın tarixə 4 günlük müharibə kimi daxil olan həmin günlərdə Azərbaycan ordusunun zərbələri altında ermənilərin lovğalıqla məşhur Majino xətti ilə müqayisə etdikləri Ohanyan xətti dağıdılmışdı. Bir sıra strateji yüksəkliklər və yaşayış məntəqələri azad edilmişdi. Lakin həmin dövrdə Moskvanın vasitəçilik səyləri nəticəsində Azərbaycan ordusuna öz uğurlu irəliləyişini inkişaf etdirməyə imkan verilməmiş və nəticədə hərbi əməliyyatlar tezliklə dayandırılmışdı. Milli Məclisin deputatı politolog Rasim Musabəyov Rusiyanın NTV kanalına Rusiya-Türkiyə sülh məramları ilə bağlı müsahibə verib. Rasim Musabəyovun müsahibəsi sosial şəbəkələrdə söz-söhbətə səbəb olub. O müsahibəsində Türkiyə ordusunun Dağlıq Qarabağa gəlməməli olduğunu və əks təqdirdə bunun regiondakı təhlükəsizliyə xələl gətirə biləcəyini qeyd edib. Məsələ ilə bağlı Haqqın Az saytının baş redaktoru Eynullah Fətullayev Facebook səhifəsində bu sözləri yazıb. Deputat Rasim Musabəyov Türk qoşunlarının Azərbaycanda sülhməramlı əməliyyatlarda iştirakının əleyhinə çıxdı. Çox yaramaz adamdır, həmişə yazıb demişəm. Rasim Musabəyovun media posta açıqlamasında deyilən tənqidlərə belə münasibət bildirib. Məndən əl çəkin, heç özüm o müsahibəni görməmişəm, oxumamışam. Belə boş-boş məsələlərə görə məni narahat etməyin. Qeyd edək ki, Rasim Musabəyov Azərbaycan Cənubi Afrika Respublikası parlamentlərarası işçi qrupunun rəhbəridir. Vaxtı ilə Cumhuriyyətə xəyanət edib Moskvaya xidmət edənlərdən biri olan Qəzənfər Musabəyovun nəvəsidir. Qarabağın işğaldan azad olunması və ordusunun tarixi məğlubiyyətinin xofunu üstündən ata bilməyən erməni xalqı mövcud hakimiyyətə təhdidlər yağdırır. Onlar Ermənistan hakimiyyətinin Zəngəzur Azərbaycana verəcəyindən narahatdır. Sosial şəbəkələrin erməni segmentində artıq Qarabağa dönüş və qondarma, artsaxın mövcudluğu kimi uydurma fikirlər yerini tarixi Azərbaycan torpağı olan Zəngəzurun itirilməsi təşvişinə buraxıb. Liana Qriqoryan adlı istifadəçi Ermənistanın müdafiə naziri Vaqaşak Arutyunyan ilə keçmiş qondarma rejimi müdafiə ordusunun komandanı general-leytenant Mikail Arzumanyanın görüşü ilə bağlı xəbərin şərh bölməsinə yazıb. Ermənistanın xeyrinə erməni sərhədlərini qoruyun. Sunik və Gegarkuniki versəniz, haqq sizi bağışlamayacaq. Şərhdə adı çəkilən Sunik bölgəsi tarixi Zəngəzur mahalının ərazisində yerləşən mərkəzi Qafan şəhəri olan bölgə, şimaldan Vayuş, Qızor, Mərzi, cənubdan İran, qərbdən Naxçıvan Muxtar Respublikası, şərqdən Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan rayonları ilə həmsərhəddir. Gegarkuniki isə tarixi Göyçə gölünün əhatəsində Ermənistan-Azərbaycan sərhəd bölgəsində yerləşir. Qeyd edək ki, Dağlıq Qarabağ münaqişəsinin başa çatmasından sonra Ermənistanın Azərbaycana vurduğu bütün zərərlər hesablanacaq və beynəlxalq məhkəmələrin qərarı ilə bütün zərərlər Ermənistana ödətdiriləcək. Bu zərər hələ ki 50 milyarda yaxın məbləğlə ölçülür, lakin Ermənistanın bu məbləği Azərbaycana ödəyəcək qüvvəsi olmadığı üçün əvəzində torpaq verəcəyi bildirilir. Tarixi ərazimiz olan Zəngəzurun qaytarılması beləcə gündəmə gəlib. Vətən müharibəsi dövründə cəmiyyətin ən müxtəlif təbəqələrini təmsil edən insanlar Azərbaycan ordusu ilə həmrəylik nümayiş etdirdi. Bu sırada hakimiyyətə radikal mövqe ilə seçilən müxalifət liderlərindən tutmuş, xaricdə mühacir həyatı yaşayan narazı bloggerlər də yer alırdı. Bunların fonunda müharibəyə qədər məhsuldarlığı ilə seçilən Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin 44 günlük sükutu isə təbii olaraq diqqətdən yayınmadı. Akademiyanın saytında hətta məişət mövzularına da yer verən qocaman akademikin müharibə dövründə səssiz qalması çoxsaylı suallar doğurdu. Maraqlıdır, Mehdiyev niyə Azərbaycan ordusu ilə həmrəy olduğunu göstərmədi? Ana Vətən Partiyasının sədri Milli Məclisin deputatı Fəzail Ağamalı açıqlamasında Ramiz Mehdiyevin Vətən müharibəsi zamanı səssiz qalmasının təəssüf doğurduğunu deyib. Düzü mən Ramiz Mehdiyev mövzusuna bir də qayıtmaq istəmirəm, çünki o artıq mənim düşüncələrimdə yer almır. Onun haqqında lazımi fikirləri 2001-ci ildən bəri söyləməkdə davam edirəm. Mehdiyev Vətən müharibəsi zamanı mövqeyini bildirmədi və bir daha özünün kim olduğunu ortalığa qoydu.
Müzəffər Azərbaycan ordusu onun həyat yoldaşının da məxsus olduğu erməniliyə qarşı zəfər yürüşü keçirir. Onlara qan oturur. Millət vəkili vurğulayır ki, Mehdiyev 200 ildən üzübəri gəlib Azərbaycanın torpaqlarını işğal edən, bizə yağı düşmən kəsilən ailəmizin, mətbəximizin içinə girib erməniliyə xidmət edən düşüncə sahiblərinin içərisində yer alıb. Onun evində erməni var, o bundan cəsarət tapır. Azərbaycanın Müzəffər ordusunun ermənilərə qarşı apardığı zəfər yürüşünə münasibət bildirə bilməzdi. Əgər Mehdiyev ordumuzun ali baş komandanın yanında olsaydı, arvadı ona divan tutardı. Əgər ermənilərin yanında olub, o aspektdən münasibət bildirsəydi, Azərbaycan xalqı ona divan tutardı. Ona görə də susmaq üstünlük verdi. Azərbaycanda dekabrın 5-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, lakin gecə və səhər çiskinli olacağı gözlənilir. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 5-7, gündüz 7-9 dərəcə isti olacaq. Dekabrın 5-də Azərbaycanın rayonlarında arabir yağış, dağlıq və dağətəyi rayonlarında qar yağacağı, ayrı-ayrı yerlərdə duman olacağı, bəzi şərq rayonlarında intensiv olacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Bundan başqa dekabrın 5-dən 8-i gündüzünə dək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, arabir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 2-4 dərəcə aşağı inəcək.